müharibəsi qəhrəmanı Mehrab Niftəliyevin atası Söhrəb Məlim Niftəliyev. Çox xoşdur bu günləri sizin gəlişinizdə biz sevinirik ki, Mehrab haqqında bu günləri xatirələri bölüşürük. Mehrab haqqında məlumatlar toplayırsınız. Mehrab əlbəttə ki bizim ölkə övladımız olub. Məktəbdə oxuyan vaxtı da elə körpə vaxtından, uşaq vaxtından demək olar çox qayıtkeş, zəhmətkeş bir övlad idi. Məktəb dövründə də yəni yaxşı şagird kimi həm müəllim kollektivini, həm kənd cəmaatının hörmətini qazanmış elə bir övlad idi. Gəldi boya başa çatdı. Mən özüm vaxtıyla, yəni İndiki Slavyan Universitetini bitirmişəm. İki dəfə mənə şansı əldən buraxdım. Və ondan sonra Mehrab əskərliyə gedəndən sonra zəng elədi mənə ki, atam, mən qalmaq istəyirəm, xidmət eləmək istəyirəm. Mən də etiraz eləmədim. Çünki mən iki dəfə şansı əldən buraxmışdım. Dedim, qoy özü hansı sənəti seçirsə getsin. Getdi. Yaxşı xidmət göstərirdi. Dəfələrlə bizə fəxr fərman, bizə yəni təşəkkürlər gəldi valideynlərə. Sevinirdi ki, bəli, bizim belə həqiqətən vətənini sevən, ordusunu, millətini sevən bir əskərimiz var, bir oğlumuz var. Və müharibə ərəfəsində neçə illərdir xidmət elədi. Yəni, xüsusi təyinatlı bir qrupda, bir təşkilatda o, yəni ki, belə deyək, xidmət elədi. Bu illər ərzində o bizə heç vaxt sir vermirdi. Biz heç bilmirdik ki, xüsusi təyinatlı əskər nə ilə məşğuldur, nə edir. O bizə sir vermirdi. Hətta dəfələrlə burada, bu dağlarda, Təngaltı dağlarında, Şah dağda, yəni təlimlərə getmişdi. Ona görə biz ondan sonra xəbər bilirdik ki, bəli, bunlar təlimlərə gedirlər, təlimlər keçirlər. Və nəhayət ki, bəli, təlimlər müsbət nəticəsini verdi bu müharibədə göz qabağındadır. Nədir, Mehrab haqqında çox danışmaq olar. Onun zəhmətini, onun fəaliyyətini bir döyüşçü kimi ordumuz qiymətləndirdi, dəyərləndirdi. Prezidentimiz ona yüksək dəyər verdi, ona Vətən Müharibəsi Qəhrəmanı adı verdi. 13 medala layiq görülür Mehrab. Demək olar ki, bütün dünyada məşhur oldu, bütün dünya tanıdı Mehrabı. Çünki mən nəyi görürəm, mən onların xüsusi təyinatlarını, Şuşanı necə almağını gedib gözümlə gördüm orada. Yəni ki, Kod adı Yaşma kinosunda mən bir ata kimi, qəhrəman ata kimi orada iştirak edirəm. Özüm gözümlə görmüşəm ki, o insanlar doğrudan da necə ki, General Hikmət Mirzəyev demişdi ki, Şuşaya nail olmaqdan ötürü siz insan ayağı dəyməyən yerlərlə getməli olacaqsınız. Ancaq nəyin bahasına olursa olsun Şuşa alınmalıdır. Alındı da. Həqiqətən alındı da. Sonra məni sağ olsunlar, gözəl insanlar, yəni Türkiyədə olduğu İstanbul şəhərində, orada da Türk qardaşlarımızın bizim qələbəyə necə sevinirlər. Bizim qəhrəmanlarla necə fəxr eləyirlər, bir qardaş, Türk qardaşları kimi. Mən orada onları hiss elədim, mən onları gördüm həqiqətən də, sözün əsl mənasında eləyir. Və bugün də xalqımız tərəfindən, bəli, çox sevilir. Ümumiyyətlə, Mehrabın timsalında bütün şəhidlərimizə böyük hörmətdir, böyük dəstədir xalqımız tərəfindən. Dövlət tərəfdən də hələ öz bacardığını eləyir, ancaq bir az da daha qayıqəşi olmalıdırlar ki, yəni gələcək nəsil bunu görsün. Gələcək nəsil, çünki 200 ildən çoxdur ki, bəli, biz bir qarış tarafa geri alıb bilməmişik. Həmişə itirə-itirə gəlmişik, ancaq bu əfsanəvi bir qələbə oldu. Əfsanəvi bir müharibə oldu ki, bütün dünya buna həsəd apardı. Sağ olsun bizim cənab İlham Əliyevimiz. Çünki prezident bütün müharibəni özü apardı. Heç kimin yəni öhdəsində buraxmadı o müharibəni. Özü müharibə apardı və
özü de 44 gün ərzində bizim 20% demək olar ki, torpaqlarımız, işgal olunmuş torpaqlarımızı geri aldılar. Düzdür, 1-ci Qarabağ müharibəsində əgər 20% torpaqları itirdiksə, bizim böyükçülərimiz, bizim qəhrəman balalarımız, oğullarımız 80% torpağın 80%-ını qoruyub saxlaya bildilər. Yoxsa bizim başımız çox bəlalar çəkərdi. Hər bir dənə müharibədə belə idi ki, bəli, mən dəfələrlə, Mehrabla bir neçə dəfə müharibə döyüş gedən vaxtı telefon danışığımız oldu. Çox yüksək ruhda o döyüşürdü, ondan çox yüksək sorallar gəlirdi, çox sevinirdim ki, bəli, belə bir oğul var, belə bir cəngavər, qubalı cəngavər, yəni döyüşdə vuruşur. Həqiqətən də bunun fəaliyyəti göz qabağında oldu. Aprel döyüşlərindən bu tərəfə. Mənə gün, hər gün mənə videolar göstərirlər. Baxıram, Mehrabın o vaxtı bilmədiyimiz, görmədiyimiz, eşitmədiyimiz şeylər ki, bəli, Mehrab orada aprel döyüşlərində şəhid olmuş qəhrəman qardaşlarının deyir ki, ad günləri, iyul ayının 13-ü səhv eləmirəmsə, 3 şəhid qardaşımızın ad günüdür. Mən and içmişəm ki, onların qisasını alacaqam. Aldı da, həqiqətən də. Bu yaxınlarda bir dənə görüntü göndərdilər mənə, baxıb gördüm ki, xüsusi təyinatlı danışır ki, gördüm qarşıda bir nəfər gedir, yaxınlaşdım, baxıb gördüm ki, bunun üstündə 70-80 kilo ağırlığında yük, əlində 2 dənə silah, baxıb gördüm ki, bu Mehrab Niftəliyevdir. Və son nəfəsinə kim vuruşdu? Burada onun şəkli var. Oktyabr ayının 29-unda çəkilən şəkildir. Orada yaralı olduğu halda ona müalicə edən həkim Bəhruz həkim, mən burdan salamlayıram, təşəkkür edirəm ona. Özü Füzulli balasıdır, Sumqayıtdə yaşayır. Deyir, onun ayağından böyük bir qəlpəni çıxartdı. Dedim ki, sən hələ Mehrab 10 gün, azı bir həftə yatmalısan. Silahını götürdü, onun əlində bu qara silah var, bu bilmirəm, bu bizim dövrdə belə silah yox idi. Bax, bu silahla 7 dənə qumbara atırmış bu silahdan. Götürdü silahını, dedir ki, yox doktor, tapışırıq var, Şuşa alınmalıdır. Şuşanı Allah sonra gəlib müalicə eləyərsən, hətta Qubaya gəzməyi aparacağım sizi deyə. Bax, yaralı olduğu halda bu insan son damla qanına kimi vuruşdu. Vətən üçün, torpaq üçün. Bəli, bəli. Onun son nəfəsə kimi yanında olan döyüş yoldaşı Zəqatalı rayonundandır, Şəmsəddin adında. Bu yaxınlarda mən televiziyada onu gördüm ki, Türkiyə prezidentinə Türk bayrağını təqdim edir. Bax, həmin o bizim xüsusi təyinatlımız burada bizimlə, bizim bu Mehrabın ocağına gəlib, burada ziyarət edib, Mehrab haqqında öz təəssüratlarını söyləyib, hər tərəfli ki, Mehrab, mən soruşdum, Şəmsəddin, Mehrabın son kəlbələri nə idi, son danışığı nə idi, nə danışdı sonda? Dedi, əmi, heç nə, su istədi sonda, yəni su vermək olmazdı. Qanı gedən, yaralıya su vermək düzgün deyil. Son nəfəsində o başını ayıldıq, artıq onu qanı qutarmışdı deyil. Sapsarı sarılmışdı artıq. Məndən soruşdu ki, bir bax gör, Şuşanın üstünə Azərbaycan bayrağını sancdılar mı? Bayrağı görəndən sonra, Mehrab yarım saatdan sonra qəhrəmancasına Şuşa şəhərində bir tikanlıqda iki şam ağacının arasında ayağından, sol ayağından məhkəmcə də alır münəviyyəti mərmisindən işitdiyimizə görə və ələf olur. Allah bütün şəhidlər bizə rəhmət eləsin. Bibi, sizin uşaqlığınızla nə xatirələriniz var? Mehrab, oğlunuz milli qəhrəmandır, Azərbaycanın milli qəhrəmanıdır. Mən Mehrabın həm anası olmuşam, həm müəlliməsi olmuşam. Onun vətənpərvər kimi böyüməsində mənim çox böyük rolum olub. Mehrab, 92-ci il müharibəsi başlayanda Mehrab hələ 7 yaşında idi, 1-ci sinifdə oxuyurdu. Məktəbdə keçirilən tədbirlərdə 26 fevral Xocalı soyqırımı, 20 yanvar Şəhidlər günü, 31 mart
soyqırım günü. Tədbirləri məktəbdə keçiriləndə müəllimlər tapşırırdı ki, uşaqlar gedin evdə televizor qarşısında oturun, televizorda hər şey göstəriləcək. Mehrab məktəbdən gələn kimi heç paltarını soyunmamış televizoru yandırar, onun qarşısında oturar, düz axşamı kimi izləyərdi. Arada ona fikir verirdim, görürdüm ki, köynəyinin ucu ilə göz yaşlarını silir. Xüsusən də Xocalı faciəsində o az yaşlı körpələri, necə deyərlər, nəşini maşına qoyanda o ağlayırdı. Sanki onun içində ermənilərə qarşı bir nifrət, bir qəzəb oyanırdı. Tədricən o böyüdü ildən ilə. Məktəbdə bizim bir hərbi müəllimimiz var, indi də işləyir, mənimlə çiyin-çiyinə işləyir, İlkin Rəhimov. Şahin İlmanovlardır. 9-11-ci siniflərdə oxuyanda Mehrab hərbi dərslərdən həz alırdı sanki. O hərbi dərslərdə, dərsdən sonra da dayanırdı müəllimindən, nə isə öyrənirdi. Soruşurdu ki, bu qumbara nə üçündür, bu nə üçündür, o nə üçündür. Demək olar ki, qəhrəman kimi küxdələşməsində onun ilkin müəllimin rolu daha çox olub. Mehrab 3 yaşında olanda mən onu özümlə Bakıya apardım. 1983-cü ildə mən keçmiş Mirzə Fətəli Axundov adına institutda daxil olmuşdum və 88-ci ildə qiyabi olaraq oranı bitirmişdim. Diplom almağa getmişdim iyul ayının 17-si. Mehrabı da özümlə aparmışdım. Gedib diplomu aldım, qaydanda Lenin sarayının yanında, fəvvarənin yanından keçirdik. Mehrab qayıtdı ki, mənə o şüdən ver. Təzə dil açırdı. Dedim, bala, o çirkli sudur, gedək qabaqdan mən sənə sualı verərəm. Ayaqlarını yeri döyür, dedi ki, mən bu şüdən işləyirəm. Bu şəkildə, həmin bu şəkildə, o ayaqlarını yerə döyəcləyirdi. Hətta mən ona bir yüngülvari şapalaq da vurdum ki, bu bağban buradakı güllərə su verir, o içməli su deyil. Bağban bunu gördü, yaxınlaşdı mənə. Dedi, bacı, eybi olmaz. Götür o sudan, bir qurtumu o uşağı ver, yəqin ciyəri yanır. Mən bir ovuc doldurdum, o sudan uşağı verdim. İndi fikirləşirəm ki, bəlkə də o su bir dirilik suyu idi. Bəlkə də o su qəhrəmanlığın bir bünövrəsi idi. Ki, Mehrab onda ayaqlarını döyəcləyirdi ki, mənə bu şudan ver. Mehrab haqqında xatirələr çoxdur. Bir gün atasının ad günü idi, 65 yaşı tamam olurdu. Mən hər il atası üçün çox gözəl bir süfrə açırdım, uşaqlar yığışırdı. Mehrab da gəldi. Qapıdan içəri girəndə sanki donub qaldı. Salam da yadından çıxdı. Dedim, mama, bugün atanın ad günü deyil ki. Dedim, bala, ad günüdür. Dedi, bəs süfrə niyə boşdur, niyə bəzədilməyib? Atasının polkovnik bir dayısı yenicə rəhmətə getmişdi. Üstündən bir həftə keçmişdi. Dayı bacoğlu onların çox gözəl münasibəti var idi. Mən qıymadım ki, onun o cür polkovnik dayısı rəhmətə gedib, ağalar Hümmətov. Mən getirim onun üçün ad günü keçirdim. Dedim, ay bala. Gələn il bir yaxşı ad günü keçirdərəm. Dedi, ay mama, bəlkə gələn il heç mən qismət olmuram. Dedi, evdə nə var? Dedim, hər şey var. Dedim, ama bir plov dəmlə, mən gedim bacını da qubadan gətirim. Bir süfrə açaq ata üçün. Bəli, o qubaya getdi, mən durdum, plov dəmlədim. Gözəl bir süfrə, bir saatdan sonra gəlinlər, qız gəldilər, əllərində tort, şirniyyatla gözəl bir süfrə açdıq. Mehrab nə isə o tortu tez-tez reklam eləyirdi. Tort getirmişdi, bu tortun üstündə 65 yazılmışdı. Tez-tez bu tortu o reklam eləyirdi. Mehrab ki, dedi ki, ana, bəlkə mən gələn il atanın ad gününə qismət olmuram. Bəli, olmadı da. Mehrabın 3-ü 7-si atasının düz ad gününə düşdü. 3-ü 7-si mənim ad günüm. O gündən mənim ad günüm qaraldı. O gündən mən atası üçün ad günü keçirtmədi. Düşünürəm ki, bəlkə də mən
Gerek o süfreni bezederdim, gerek mihrab gelip pert olmayaydı. Ne bileyim, eli bildim ki ben mihrabın orada yüreğini sındırdım. Onun şehit olma haberi ayın 9'unda seher seher hayat. Nasıl bitirmişti, bitirip bu illeri? Öyle bir ki bize şehit haberi gelende onun ad gününe, ad günüydü. Mermi dedi ki el günü tebrik ele, ad günü münasebetiyle. Dedim birazdan tebrik eleyelim. Bir gördüm zeng geldi bana ki mihrab şehit oldu. Ay dedi o. Göreyi görsen gör ne cüre bir tesadüf şehit olur. Ben daha özümü tanımadım. 3 gün Sumqayıt şehrinde demek olar ki bütün Sumqayıt cemaati o binanın kabağında mihrabı səbirsizliklə gözləyirdi. Biri deyirdi sağdı, biri deyirdi yaralıdı, biri deyirdi şəhiddi. Nəhayət ki, axşam üstü xəbər gəldi ki, mihrab şəhiddi gətirirlər. Sağ olsunlar, yəni belə müəyyən insanlar var ki, bizə çox hörmət elədilər. Bu şəhidliyinə, bu qəhrəmanlığına hörmət elədilər. Hörmətlə yəni dəfn elədilər onu Sumqayıt şəhərində. Hal-hazırda Sumqayıtda 115 şəhidin içində 2 vətən müharibəsi qəhrəmanı var. Biri Mehrabın məzarıdır, biri də Sübhanın məzarıdır. Bilirsinizmi, Mehrabın xatirələri çoxdur, həddindən artıq çoxdur. Məsələn, bu hələ müharibə, hələ müharibədən söz söhbət getmirdi. Demək olar 2016-cı ilin yay aylarında belə. Yay aylarında Mehrab çimərlikdə istirahat edilmiş Mərdəkan tərəfdə. O söhbəti elədi, biz çox bu söhbətə belə çox da fikir vermədik. Ha, dedi biz 2-3 nəfər orada batırdı, deyir, mən onları xilas edədim, çıxartdım filan. Dedi, mən biz özün də birdən bata bilərdim. Neyse üstünü vurmadım bunu. Bir xeyli vaxtdan sonra elə oldu ki, bizim canlı verilişdə, spes kanalında bizim çıxışlarımız olanda Mehrabın orada kadrları gedirdi. Müəllimə qeyd elədi ki, Mehrab filan vaxtı, yəni bir nəfəri batan bir insanı xilas edir. Yəni dənizdən xilas edir. Bilməmiş bu insanlar Saratov şəhərində Zərdab rayonundanlar. Hakikaten bunların əsr nəsilə Zərdabludurlar. Saratovda yaşayırlar. Ona gəliblər burada. Bunların 11-ci sinifdə oxuyan oğlu öz qohumları ilə bir yerdə dənizdə çimən vaxtı uşaqlar batır. Uşaqlar batır dənizdə. Bəlkə də 1500 nəfər adam qaçır oyuna, boyuna heç görə heç bir şey eləyə bilmirlər. Valideynlər özlərini öldürürlər, özlərini suya atmaq istəyirlər, qoymurlar. Birdən-birə bu insan hardan, əqazi bu istirahat zonasında olub, şığıyır, üzə-üzə gedib bu 2 nəfəri çıxartır. Artıq bunun atası bir günləri Mehrab bulağının açılışında, çıxışında dedi ki, gördümdür ki, mənim oğlum batdı. Girdimdir ki, xilas edeyim, gördüm ki, yox, mənlikdir, qayıtdım geriyə. Bu insan təzədəndir, gidib suyun altında, elə bildiyi bu da gedib batdı. Bir 5 dəqiqədən sonra baxıb gördü ki, həmin oğlan qucağında çıxarır. Çıxartdıdır, mən onu ancaq bir dəfə qucaqlayıb, bir üzündən öpə bildim. Göygöz bir, yaraşıqlı bir oğlan idi. Təcili maşın skoru gəldi, deyib, xəstəni götürüb xəstəxanaya apardı. O vaxtlar biz bu insanı axtarırıq. Elə ki, televiziyada canlı verilişdə müəllimə bunu belə deyəndən sonra Zərdabdan bizə zəng gəlmədi, Saratovdan bir də zəng gəlmədi. Bakıdan basma o kilometrdən bir zəng gəlmədi. Ay Allah, bunlar bütün bu insanın qohum əqrəbası töküldü bura. O həmin o uşaq sağ qalandan sonra gedib Saratovda universitetdə tələbə imiş. Tələbə kimi, hamısı bunu gəlmişlər, Mehrab bulağının açılışına gəldilər. Bax, Mehrabın, bilirsinizmi, hələ o xidmətdən qabaq belə, nə bilim, nə cürə insan idi. Bugün nə qədər ağır olsa da, nə qədər ağır olsa da bir itki kimi, bəli, böyüklərdən misal vardır, ən böyük, ən ağır yük ata çiynində oğul tabutudur. Biz onların çiynində getməliydik dünyamızı dəyişən vaxtı, amma tərsinə oldu bizdə. Bir o qədər də qürurludur, bir o qədər də sevindiricidir, belə sevindiricidir ki, bəli, bu günləri
O mihrabın timsalında 3 min şehidimiz, 11 min gazimiz ve bu boyda ordu, əziyet çeken o müharibədə əziyet çekenler bak bu günümüzden ötürü, bu xoş günümüzden ötürü canlarını feda verdiler, canlarını koydular ki xalqımız yaşasın, dövlətimiz yaşasın, dövlətçiliyimiz yaşasın, namus qeyrətimiz yaşasın, prezidentimiz yaşasın. Buyurun, Anasayın.